qoyunlardan biri yenə də quşlardır. Elman Nəsirov deyib ki, onun qiyməti onun üçün qalxır ki, Azərbaycan xalqı sağlam olsun. Sənin üzvə. Hə, köpək oğlu. Nə üçün demirsən ki, bu bizdə taxıl ürünləri yoxdur və biz müraciət edirik Qazaxıstana və Qazaxıstan taxıl bizə verir. O da odun qiymətinə. Hə? Ürünləri Azərbaycan siyasəti həqiqətən də sizin deyirsiniz ulu öndərin uzaq görən siyasəti sıfıra bərabərdir. Siz ürünləri xalqı acından öldürürsünüz. 92-ci ildə insanlar Elçibəyin vaxtında gedib o çörəyə dayanırdı. Mən özüm də o çörək növbəsində dayanmışam. Amma əlimizə aldığımız çörək qat-qat ağır idi və bərəkətli idi. Və bugünləri Azərbaycan cəmiyyətinə siz elə şeylər sırıyırsınız ki, bilmək olmur o onun tərkibində nədir və onun çəkisi də çox aşağıdır və insanlar onu yiyib doya bilmirlər. Allah bu Azərbaycan xalqı çörəyə möhtac eləyənləri bəlasını versin. Daha heç nə demirəm. Elman Nəsirov, xalqın hesabına aldığın var, dövlət sənin burnundan gəlsin. Köpək oğlu uğraş. Bəsdir bu xalqdan məzələndin. Azərbaycan xalqı, siz isə anlayın. Bunlar bizdən deyirlər. Bunların aqibəti çox ağır olacaq. Bunu hər kəs görəcək və hər kəs də şahid olacaq.